məhkəmədə olan iyrənciliklər mətbuatı içəri buraxmamaqla cəmiyyətdən gizlədildi. Çünki gətirilən şahidlər absurd idi. Bandatelin hətta işçiləri belə, yəni verdikləri ifadələr bir-birinə uyuşmurdu. Tamamilə yəni qanuna uyğun olmayan bir belə deyə məhkəmə prosesi keçirildi. Gəncə hadisələrinin baş verməsindən artıq 4 il ötür. Bununla əlaqədar olaraq gəncə işində təqsirləndirilən şəxslərin ailələri Kaspian Plaza'da mətbuat konferansı keçiriblər. Konferansdan öncə kanalımıza özəl müsahibə verən ailə üzvləri geridə qalan 4 il ərzində prosesin gedişatı, müraciət etdikləri qurumlar və məhkəmə prosesləri barədə danışıblar. Təfərrüatlar video reportajda. Günay Zalova, Cəfər Zal, Gəncə məhbusu Cəfər Zalovun yoldaşı. Bugünkü konferansı keçirməkdə məqsədimiz Gəncə hadisəsinin 4 il artıq tamam oldu. Ya, hamısına məlumdur ki, gəncə olayları məmur öz başınalığı nəticəsində olan bir şeydir. Və 1 il 7 ay, 1 il 6 ay istintaq, 1 il 7 ay məhkəmə. İnsanlar haqsız yerə tutulublar və insanlar işgəncəyə məruz qalıblar. Etmədikləri, belə deyək, cəzalar, etmədikləri əməllər bu insanlara zorla, belə deyim, İşgəncə verilərək imza atılıb sənədlərə və ailələrlə təhdid olunaraq imza atılıb sənədlərə. Və çox təəssüf edirəm ki, məhkəmə də bunları əsas götürərək insanlara 18-20 il hökm oxuyub. Və hər kəsə bəllidir ki, biz apellyasiya şikayəti verdik və yenə də təəssüf edirəm ki, apellyasiya şikayəti də təmin olunmadı. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünü yerində saxladı. Məhkəmə də keçirilən məhkəmələr də qanunsuz keçirildi. Çox yəni ilk öncə təkcə ailələr deməli məhkəməyə buraxıldı. Mətbuat və digər ailə üzvləri buraxılmadı. Məhkəmədə olan iyrəncliklər mətbuatı içəri buraxmamaqla cəmiyyətdən gizlədildi. Çünki gətirilən şahidlər absurd idi. Bandatelin hətta işçiləri belə, yəni verdikləri ifadələr bir-birinə uyuşmurdu. Tamamilə yəni qanuna uyğun olmayan bir belə deyə məhkəmə prosesi keçirildi. Və biz bugünkü mətbuat konferansında da tələbimiz odur ki, yəni digər düzdür məhkəmələrdə, Ali Məhkəmədə bitib, amma Yunis Səfərovla olan qrupun Ali Məhkəməsi Ali Məhkəməyə verilib. Heç olmasa, yəni bu iki stansiya məhkəmədə pozulan hüquqlar Ali Məhkəmədə bərpa olunsun. Bu insanlar hamı bilir ki, günahsız yerə həbs olunub. Heç bir belə deyim, əsas sübut olmadan insanlar həbs olunublar və bu insanların o maddələri ora düzməklə deyil, bu insanların haqqında heç bir sübut yoxdur. Digər analar, yəni övladı 10 iyulla əlaqəli tutulub, olan da Ali Məhkəməsi yekunlaşıb. Amma Ali Məhkəmə, yəni indi ana özü danışar ki, yəni Ali Məhkəmə qismən, belə deyirik də, biz həmişə öz aramızdakı qismən ədalət bərpa olundu. Yəni, amma bu yaxınlarda imzalanan əfdə heç bir yəni uşaq gənclərdən yarısı düşsə də onların demək olar ki çox az belə deyək cəzası qalmışdı 6 ayı, 3 ayı, 1 ayı. Yəni bu insanlar amma digərləri ki o 1 il 6 il yad filan qalan uşaqlar heç biri yəni bu sərəncamına düşmədi. Yəni bu məmur öz başınalığına olan bu iş, məmur öz başınalığına görə olunan bu iş ki var, bunu heç olmasa əflə uşaqları azadlığa buraxmaqla, yəni heç bu iyrəncliyi üsbası edə bilərdiniz. Yəni siz təkcə, yəni yenə deyirəm, bu insanlara o cəzaları vermirsiniz, cəzaları ailələrə də verirsiniz. Əziz olan Məhbubə Allah verdi qızı. 4 ildə qızım heç nə dəyişmədi. Mənim oğluma 20 il iş veriblər, 5 ilini kırıtı, az yaşlı uşağı, ali təhsilli hüquqşünas. Mən onu demək istəyirəm ki, mənim oğlumun işi araşdırılmayıb, qətiyyən araşdırılmayıb, nədir, nə iş görüb, nə inib. Durmadan maddələri, ağır-ağır maddələri yüklədilər. 4 ildə də heç nə deyə, birinci məhkəmə prokuror nə oxumuşdu, apellyasiyada o qərarı saxladı. İndi Ali Məhkəməyə veririk, görək Ali Məhkəmədən ümid gözləyirik, bilmirəm necə olacaq. Amma mən uşağımın azadlığını tələb eləyirəm bu 4 ildə. Bu hamısı Zakir Qarolovun,
Rüstəm Usubovun, Orxan Hadiyevin Allah belalarını vermiş, onların əməlləridir bunlar hamısı. Yuxarıdan, bu məhkəmələr hamısı yuxarıdan, zakazla işləyirlər. Ona görə də bugünkü gündə biz sözümüzü hekimə çatdıra bilmirik, eşitmirlər. Bir daha müraciət edirik, bizim uşaqlarımızın azadlığını təmin eləsinlər. Əziz oğlu, Mahir Əziz oğlu. Mən Hüseynzadə Zenfira, Hüseynzadə Oqtayın anası. Mənim də oğlum günahsız yerə, haqsız yerə 10 iyul Gəncə hadisələri zamanı qanunsuz olaraq həbs edilib, işgəncələrə məruz qalıbdır. Hətta o vaxtı mənim oğlumun adı Kürdaxanda gedə-gedə mənim oğlumu banda deyirdə aparıb işgəncə veriblər, elektrik cəryanı veriblər. Yəni bu hamısı məmur öz başınalığıdır. Biz ailəlikcə dövlətimizi, dövlətçiliyimizi qoruyan insanlar olmuşuq. Ümumiyyətlə Gəncə xalqı həmişə dövlətin arxasında olubdur. Gəncədən gör 44 günlük savaşda nə qədər şəhidlərimiz oldu. Birinci Qarabağ müharibəsində nə qədər şəhidlərimiz oldu. Bu onu göstərir ki, biz həmişə dövlətin arxasında olmuşuq. Amma məmur özbaşınalığının nəticəsində Gəncə olayları qurulmuş ssenaridir. Gəncə olaylarını törətdilər 3 iyul, sonra da arxasınca 10 iyul icazəsiz aksiya elədilər. O icazəsiz aksiya bizim evladlarımız getdi. Yüzlərlə evladımızı həbs elədilər. Bir həbs, evladımızı yox, bütün anaları da həbs elədilər. Biz 4 ildə artıq Gəncə-Bakı yolunda qalmışıq. 4 ildə nə dəyişdi? Birinci instansiyada mənim oğlum 18 il cəza vermişdilər. Sonra apellyasiya məhkəməsi onu qüvvədə saxladı. Amma mənim çox müraciətlərim oldu. Mənim vitse-prezidentə, dövlət başçısına, aidiyyət orqanlara müraciətlərimdən sonra qismən də olsa Ali Məhkəmədə mənim oğlumun işini, cəzasını azaltdılar. Maddələri xitam verildi. Bu özü bir nətər deyim, dirçəlişdir, özü bir yüksəlişdir. Mən onu çox müsbət qiymətləndirdim ki, 4 ildə bu oldu. Amma bütün o nə qədər ki gənclər həbs olunmuşdu, onlar hamısı günahsızdır. Hamısı bugün bu əfv sərəncamı ilə, prezidentin verdiyi əfv sərəncamı ilə 19 nəfər Gəncə hadisələrində həbs olunmuş gənclərimiz azad olundu. Çox sağ olsun. Amma bir gündə əgər 19 nəfəri azad eləmək olursa, deməli, bütün Gəncə hadisələrində həmin o gənclərin hamısını azad eləmək olardı. Birbaşa Gəncə hadisələri adına son qoymaq olardı. Çünki bu tarixə düşür. Mən istəməzdim ki, Azərbaycan xalqını bax belə incitsinlər, Azərbaycan gəncliyini məhv eləsinlər. Əgər Gəncə hadisələri zamanı Gəncə şəhərində baş polis idarəsi, Nizami rayon polis idarəsinin rəisləri öz vəzifə borçlarını layiqincə yerinə yetirsəydilər, o hadisə olmazdı. Bugün get Gəncədən 10 yaşında, 15 yaşında uşaqdan soruşsan Gəncə hadisələri, deyirlər polislər hamısı gizlənmişdi. Polislər hamısı mövqeyi, gözləmə mövqeyi saxlamışdılar. Əgər iki nəfər günahkar var idi. Yunis Səfərov, mən onu heç vaxt bəraət qazandırmıram ki, bir dövlət məmuruna əl qaldırmaq zorakılıqdır. Mən zorakılığın tam əleyhinəyəm və Rəşad Böyükkişiyev də onu kimi zorakılığın bir növünü eləyibdir. Amma hər ikisi axtarışda olan insanlar olubdur. Niyə onlar axtarışda ola-ola meydanda gəzirlər, onları həbs eləmiblər? Çünki bu qurama bir iş idi. Qurmuşdular, kameralar aktivləşmişdi ki, o cavanlar hamısı kameraya düşsün, onları həbs eləsinlər. Amma özlərinə lazım olanda kamera görüntülərini çıxardırdılar məhkəmədə. Amma bizə lazım olan kamera görüntüləri çıxmırdı. Mən bunu deyə bilərəm ki, mən dövlətdən istəyirəm, mən dövlətimdən istəyirəm evladımın azadlığını. Mən aidiyyatı orqanlara buradan üzümü tuturam, tələb edirəm. Bu iş araşdırılsın, bu iş araşdırılmadı. Bu iş gözü yumma, Zakir Qaralovun, Rüstəm Usubovun gözü yumma, o qol çəkdilər, imza atdılar, həmin o işlərdi. Müstəntiq Orxan Babayev. Onları mən Allaha həval edirəm. Bugün ola bilər, cavab vermədilər. Amma bir gün Allah qarşısında onlar cavab verəcək. Nə tər ki, bizim o gənclərimizi məhv elədilər. Bizim evlatlarımızın gəncliyini əlindən aldılar. Bizim evlatlarımızın atalıq hissini əlindən aldılar. Onların da balaları bizim balalarımız çəkəni çəksin.